Kanala abone olmağı və bildirişlər açmağı unutma. Day, bilmirəm, brat. Bu boyda şey tikdim, balaca bir dənə də butka tikdim yarpaqlardan. Prosta pəncərələr də var da, pəncərədən quş uçmaz da yəqin ki. Yox, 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 uçar, uçar. Qoyma pəncərə. Ala, bir dənə yoxlayaq da, elə. Pəncərədən girər. Orada bildiyim pəncərə tikdi nə? Sən öl. Bax, o, Nick. Aa, bu nədir, bu nədir, bu nədir? Aa, Balboa adasının çayını tapdım. Brat, o çayda deyil, o çayda deyil. Nədən oldu? O çayda deyil də, sadə deyirəm. Yox. Bəlkə sən baxdığın videoda çayda deyilmiş. Amma mən videoda baxmamışam, oyunun rəsmi Wikipediyasına girib baxmışam ki, elə bir cındır quş böyük adalardadır. Deməli, bunlar kifayət qədər böyük deyil. Orta ölçülüdür. Amma yox, ən böyük adalardır. Yanda da gəmi tapdığımız ada var deyil, gəmi tapdığımız ada. Amma o kiçik adalardır. O kiçik adalardır. Ne? Kiçik ada gedir o. Əl. Yekə ada var idi, yani içində yekə bir gəmi. Ada o böyük adadır da, missiya adasıydı o. Mən də elə deyirəm də, elə adalar, bəlkə də onlardır böyük ada. Bunlar elə də böyük sayılır axı. Bu Balbu adasında şey var idi, lava falan. Toksik nə bilim nələr, ot bana falan. Nə lava, ala, amma Minecraft nə səhv salsan oyunu deyəsən. Yox, toksik nə bilim nələr var idi, ot bana falan gedirdi. O buradaydı, yoxsa başqa adadaydı. Toksik nə dala? Toksik kutular var, yox bana gedir deyil, düşürdün içine ölürdün. Bir yer var ki, ancaq toksik şeyler var, sudu. Üstünde de kutular da, o kutuların sonra bana gedir deyil. O da Balbu adasıdır da o. Bu adaydı. Bu adadır da amıq. Bu? Ha. Bəzərsən. Yox. Allah koyduk pişməyə, yeməyə nə. Bəli, sən nə bilmişdin, Burad, mən? Prosta bir nə mənfi negatif bir şey var. Nə kraskalamışdınsa getdi də yəni. Əşdə, qara getdi, hə? Qara, yaşıl, nə kraskalamışdınsa? Yaşları həll edirəm, ən çətinə qaraydı, qaranı həll edilməsə. Əşdə tapar. Gözlə, toxum gətirirəm ora. Gül toxumları var. Uy, bla, bildiyim o nə qəşək üstünü. Prosta, Burad. Yəni, bütün nə yığmışamsa zapas özümdə. Babam, bu qədər plankın sənin haradan imiş? Neçə bölümdə ancaq onu yığıram da. Neçə bölüm deyəndə keçən. Orada bir dənə sandıq var idi. Sən ilişmədiyin. O sandığın içində gizlətmişəm plankları. Mən bir şey deyim ki, ha. Ağ əla, mən buraları ağ rəng yəqin ki, eləyə biləcəm. Eləyərsən eləməyinə, amma bir şey deyim, içəri gir evə, su özü suluyur. Gördüm və heyran qaldım bu dəqiqə, mənim üstümə belə yanıq skildir. Əladır, çox super bir möhbəşəm bir şey düzəltmə, sən həqiqətən a**, bura əgər quş pəncərdən gəlsə, mən özümü kəsərəm. Bir də ki, bir dənə balaca bir məqam var, bura balaca bir sandıq qoymaq lazım. Elə onu gətirirəm də, aşağıdakini gətirirəm yuxarı. Onu gözləyirəm, gətir şeydir. Ala planklara yaxşı özüm şey eləyərəm. Ya da şey qoydum bura, nə deyirlər, bu, götür onu da qutuda qoymuşam, onu götür. Toxum da, toxum da götür. Bu qapı əfsanə bir şeymiş. Bura quş gələr ağzına sıçayırlarım. Mən belə eləyirəm. Eşdirsən mi? Ankoru yığışdırıram. Tap, balıq tapmadı. Aa, quş gəldi. Pəncərdən? Hə. Şo. Pəncərdən yığışdırıq, şo. You know that shit. Bildim, yoxsa sırtıq neyəcə, bildim. Bir aynadan girdi, öz o birisindən çıxdı. Plankların boşluğu getdi, nəyisə. Pəncərəyə görə. Kırşəyə görə də gedir, hə. Vəsələ. Kırşəyə görə də getdi plankım. Ana toxumların hazırdır, gəl yıx, çiçəklər. Əslində o güllərdən var imi deyəm, həm. Qara lazım ilə. Qara lazım ilə, bu nəxs.
Ha. Bozlağı niye bura koymuş anamıq? Allah nəm gözdə prosta aşağıdakına şey gözüm çatmadı. Mən bir şey deyim. Hayla bunun için rope, nail, hinge, ala bütün materiallarım gedəcək. Ne görə şey franır? Gəmət sürtünür ədə aşağı. Nəsə qoşmusan sən? Qoşmusam ya. Ay bilə, bir dənə tema var, bilsən nə? Mühərrik söhbəti. Nə söhbəti? Mühərrik söhbəti. Üçüncü mühərrik qoşmalı olacaq. Niyə? Çatmır gücü. Bu boyda plank şeyi daşmağa təbii ki çatmayacaq. Yox, amıq, yox, yox. Dəhşət dərəcədə çox şey istifadə edirik, yox. Bura telət də amıq, ama... belə də bahalı evlərdə kommunalını da böyük olur. Bildiyin qədər. Bildim ev, başqa şey də var da ev, fən buna deyirlər. Demək ki, qoşdun şeyləri. Qoşmamışam üçüncü mühəriyi. Yox, ümumiyyətlə, kişisin qoşduğunun avtomatik. Yox, qoşmamışam heç nəyə. Biraz restrukturu dəyişməli olacaq oranı. Ondan bir yeri uçmaq istəyirəm. Ala, saxlasana mı? Ala bunu, ala bunu bura şeye göre, bunun idarəsini sən bilmirsən he. Bax, sən rolu, aa, o, rolu sən sola dolan dirəmisən deyə. O sola vururdu. Niye göre bir yaxın bir tanesi oynayırıq, ha? Ha, yaxşıdır bəncə bura. Bunun arxasına... Ala burada işarə belə var ki, çiçəklər lazımdır. Göstərmir, bilmirəm sən qurumu çalan yoxsun da yoxsa. Bilə, buralara da çatmadı da ay. Tamamlamaq lazımdır buraları. Mən gedim yenə kraskayanı həll edeyim. Amma qara problemimiz var. Ala, yox, yaşıl eləmə, biraz fərqli bir rəng elə. Yox, heç yeri yox, ağacların şeyini, kötünü. Hə də onu deyirəm də biraz fərqli ilə yaşıl yaxşı görünmür. Maraqlı bir şeydir belə. Sarı. Olar, əyləncəli rəngdir. Prosta maraqlı. Toxumun var əhməyə. Ağac yoxsa nə? Oh, nə qəşəng rəng elədin. Quş hələ də yoxdur. Quşdan hələ də əlamət yoxdur. Like ala. Hı. Babat. Dedim no homo məndə ona görə. Bir şey deyəcəm, görən yarpaqları rəngləmək olur, yəni bunun yoxdur. Ala, bunlar da şeylədi. Hər yeri sulayır ya bu sulayamız şey. Ala, yarpaqlar şeydir, qırağını eləmək olurmuş. Ala, aylar heyf deyilmi? Ayları öldürürsən. Ət verir. Dəri verir. Düzdür, dəri bir poxa yaramır, amma indi bir poxa yaramır. Sənin xəbərin var, onun paltar düzəltmək olur özünə. Amıq, dəri bir sənə nə qədərdir bizdə? Tərk et düzəldək. Bir sənə nə qədərdir, sən öl. Dəri bir kənara, bizə o cındır sarı balıq lazımdır ki, o, ondan hansısa bir maddə var, onu götürək. Net kanister üçün güllə düzəldə bilək. Ona demişdin, torla tutub, prosto tor bizi eləmirik nədənsə. Amma tor balıq lazımdır, cındır balıq lazımdır. Cındır balıqın ağzına. Cındır balıq dedim, akula gəldi. Akula hərlənir, fırlanır, raftın harasından dişləyim. Görür hər yer dəmirdə, dəmirdən dişləyəmir axı. Dişləyə bilmir, yoxsa şeydir, gec dişləyir. Dişləyə bilmir. Amıq, bəs bayaqdan dağıdırdıq. Mən də elə bilirdim dağıdırdı, amma dağıtmır. Bəy, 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 onda ancaq qıraqlar nə eləmək lazımdır onun? Məsələ odur ki, raftın arasındasa açıq yeri varsa, raftın ortasından da girib yiyə bilir altdan. Açıq nəyimiz var ya bizim? Var, şey, tərəf var. Qıraqdan yiyənmir. Görmüşük bayaqdan. Hə, kraskalan yemir çünki çox içəridir.
Yo, mən o vaxtı necə eləmişdim, ətrafı yeyirdi yəni. Mən dəmiri yığmışdım, amma yenə də şeyləri yeyirdi. Bəlkə dəmiri də yeyir, prosto çox gec gedir, indi biləcəyik də. Gəmimiz demək olar ideal şeydir. Çaşıb Allah, çaşıb səninlə danışa danışa hook atmış ha. Mən də 2 saat gözləyirəm bu niyə gəlmir. Hookla balıq tutan adam. Bir dənə belə bir böyük adaydı. Getdim, çıxdım. Böyük adanın ətrafında gördüm ki, zibillərin arasında belə yaşıl nəsə üzürdü ha. Zəhər o olur ya, neft çıxır suyun üzünə. Aha. Əslində bunda fırlansaq bu ikinci böyük adadır. Fırlanaq bir dənə bəlkə buralarda bir yerdə oldu. Avşım getdim dedim görüm o nədir. Yaxınlaşdım ki suyun altında sarı pox balıq. Var. Var. Oğraş. Ha. Oy bula, oy bula, bronz rəngləmişəm belə. Nə rəngləmişəm? Allah keçən dəfə rəngləmişəm. Ha, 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 sağ əsas sürpriz hələ. Dedim axı çoxlu balaca adalar gəzmişəm. Ha. Tap görüm, nə tapmışam? Get şeyə bax. Güllər olan qutuya. Qutuya? Güllər, güllər olan, güllər olan. Qara rəng. Qara güllər. Qara güllər. Açılmır. Necə açılmır ola? Qara güllər. Twister yalı qara güllər. Hə, 18. Ox, toxum. Əşdim bunları, gəl aparıram əkməyə. Hə, gəl ək quş öldürmüşəm arada, prosto quş tez-tez gəlir. Ala. Sonra reseptlər tapmışam balaca adalardan. Gətirib bura asmışam. Bir də balıq tutmuşam itə tök qədər, yəni bekarçılıq idi, başımı qatmağa nəsə lazım idi. Balıqlardan bura da doldurmuşam, neft. Belə bekar idi, tez xəbər edilərdim. İnansam, VPN-i qoşamırdım. Ma. VPN işləmirdi, getmişdi. Ən əsası da sarı balıqlardan 4 dənə ya 5 dənə tapmışdım. Onlardan o qan powder götürmüşəm, qan powder götürmüşəm. Explosive powder. Onlardan şey çıxır. Onlardan o qu çıxır. Belə poxfasan bir şey çıxır. O poxfasan bir şeyi aparıb atıram Moseyin içinə, zavodun içinə. Onlar onun altını qurudur. Sonra mənə lazım olan şeyi verir. İndi bir sual, bir şey. Hə. Belə çıxır ki, biz onda indi inək zadı saxlaya biləcəyik. Biz hə, prosto inəkləri burada belə zabor düzəltmək lazımdır. Bu yoxdur bu. Bundan bildim yarım çıxdı, yarım çıxdı. Yarım çıxdı deyəndə hə da qapısı da var, gate düzəldirik prosta. Bildim Elyax da lan. Elyax, Elyax. Görürüm məndə nə var burada. Ala, quşun yarpaqları qalıb. Mən də quşun şeyini qoyum. Gözdə qoymən çay süzüm. Hə, deyirəm deməli yeməyi qurtardıq. Yeməyimiz lazım idi, kifayət qədər oldu. Ala, şey düzəltməliyik. Hə. Su da xeyli düzəltmişsən. Hə, nə düzəldəcəyik indi? Hə, indi bizə ki şey, ala, heç nə. Gəmini rəhləmək lazım ki, gəmi klon gəmisinə oxşamasın. Yoxsa biraz ondan biraz daha çox oxşayır. Ki daha oxşayır ha. Allah heç nə, ikinci mərtəbəni ağ eləyirik. Birinci mərtəbə, vəbşim gəmini ağ eləyirik hər yeri. Qəşəng seçilsin hər şey, əşyalar falan. Qalan şeyləri də strukturlarda rəhləyə bilərik. Allah gözə görüm yumurta yıxdım o quş üçündür. Onun üçün bu boyda yer düzəltmişəm. Ah, lələkdən başqa heç nə yoxdur. İkinci mərtəbədən baxanda birinci mərtəbə biraz qəribə görsənmir ağ olanda. Aa, nə rəng eləməksin yaxşı buranı. Kuxunadır, kuxunadır heç, kuxunanın qırmızı eləmiş. Kuxuna zor görsənir. Nə? Kuxuna zor görsənir. Kuxuna zor görsənir. Aa, nə bilim onda. İsan özə bir dənə bura şeyə bax, bax bu pləkəndən aşağıya bax belə. Ha, kuxuna zor görünür, amma ağa... Ağı məncə normaldır. Okey, onda gedək. Və ağı buraya qədər şeylə, bunları rəhləməyə ehtiyac yoxdur. Bə görsən 2 dənə 2 kubik o tərəfə rəhləmə də, yəni lazım deyə qoy qalsın elə rəngsiz. 2 biləy akula yeyib yeməyib. Amma akula dəmirləri yemir məncə. Əla, məncə yemirdik. Hərəkət eləyək biz şey olsun. Nə deyirlər? Fransız qazaq olsun. Yoxsa adaya gedəcəyik. Ala, adanı kəşf eləməmişəm, yəni gəzməmişəm. Gəldim burada ilişdim, day ona axot olmadı. Bizə net launcher hazırlamaq lazımdır, gedə heyvan tutaq gətirək. Prosto ondan əvvəl bizə lazımdır. Ala, FPS-im niyə belə düşüb mənim? Şimdi ada, qulaq as, deməli bizə bir şey nə lazımdır? Bizə bir net launcher hazırlamaq lazımdır, o mənlikdir. İkinci məsələ, heyvanları tutub gətiririk tutaq ki, onları saxlayacağımız yer lazımdır bizə.
Gələ birinci mərtəbədə bir yerdə yer ayıraq. Məncə də bir az çünki heyvanı qaldırasın iki kişiyə. Yoxsa ağacların yanında eləyək. Özdə. Hala bəlkə elə bura eləyək, bax pilləkənin altını. Hala hə, yuxarıda özdə ayı başa pul azadı var, öyle qorxub eləyərlər. Burası. Hala deyim da nə lazımdır bizə. Bizə bunun üçün balaca şey eləyək, fence qoyaq. Və belə buradan belə fence. Mənim yerə düşdü FPS gözdən. Hala düşür qalxır, düşür qalxır, bilmirəm adadandır mı, nədəndir mi? Hala itə tək plankımız var, sağ deyim. Hay ha, zibil. Plank da nəyə görə? Allah, hələ sən buradakı qutunu görməmsən. Bir reis nədən neçə reis buraları təmizləmişəm şeylərini. Belə, bu belə. Belə, belə. Belə, belə. Nə varsan, Allah, suyla... Köpüşə vur, ram, uğraş oldu, uğraş. Ay bilə, FPS-ə görə olur düzəldə məsələ. Mismar lazımdır. Gün altında ox vurmaq olur, ala görə sənə. Mismar lazımdır. Öldüm, amma öldüm, köməklə. Sizin altında akılıyor, şey vurmaq istəyirdim. Bacardın da sən, bacardın da bunu sən. Bu arada o balaca balığı öldürməklə yaxşı, sulu elə oxdur. Çünki cındır balış... Aa, cındır balığa bir dəfən öldüm axı. Yaxşı ki, save eləmişdim. Balıq nə qarır? Balığa çox yaxın gələn kim partlayır, meydi də yox olur. Və hər yerdə zəhərləyir, zəhərləyəndə də canın hamısı gedir. Yəni, kiçik bir ehtimal var ki, sən sağ qalasan. Gələyəm, baba. Tak, gözdən, net launcher düzəltmişəm. Net launcher düzəltmişəm. Qaldı düzəltmək... Net kanister. Explosive powder, daş. Explosive powderdan daş lazımdır. Daşlarımız var, daş nəyəsə lazım oldu axır ki. Tullamamışamsa hamısı. Al, daş yoxdur. Alam, mən gətdi, verim də otaq. Ha, yox, var, yadma çıxardadır. Daş, exploding powder. O qədər atırıq ki, amına. 1, 2, 3, 4. Ala, 4 dənə net kanisterimiz var. Powderımız da var. Desəm, təzə bir şey öyrəndim, inanarsan. Nə tərək? Təzə bir şey öyrəndim. Nə? Lüstr amıq. Hanı? Bax. Ala, yox, necə eləyirsən bunu sən? Ala, mən haradan bilim bu lüstr işləyə... Blə, mən də otağı nə günə qoymuşam, ey? Ay, blə. Şeydə, tam işlə gəzirdim, gördüm, dəydim mənə, FPS aşağıda lampıqa dəydim. Mən söhb dedim, ala, bir sənin var, vuracam divara. O da divara vurmaq istəyirə yuxarı qalxdım, gördüm, bu lüstr. FPS dəyişət düşürür, ola bilər ki, bizim bu əşyalarımıza falan görə, nə bilim, ala, rafta görə yəqin ki. Şampan deyil, ha, şamdır. Bu şey, pişiyi sudan çıxarmışam. Ördəyi, vabşi, köynədən çıxarmışdıq sudan. Şampana oxşuyur. Bir dəqiqə, ördəyi akula yeməmişdi sonra. Yoxsa başqa bir şey var idi. Yox, başqa şey yemişdi, o ayaqqabı idi. Aha, şərəfsiz, qan. Zato sən tapdın da sonra. O da çox işlədi, yey, indi görürəm. Və mən nə deyirəm, böyük adadır. Özdə kanisterimiz də var. Ha, onun üstünə bax sən, dağın üstünə. Oha! Gətdik. Belə hündür bir şey ilk dəfə görəm. Gətdik. Yemək iç. Yemək iç nədir? Yemək ye, çay ye. 12 FPS. Çöp iş gəlməm. Qarpız var burada, çiçək də olar, böyük etmək. Hə, burada yılarıq. Ağaz kəsmək olur, hə? Ala, balaca adayla yeki adamın bitişməkdir. Burada qarpızlar var, yıx. Sarı çiçək görürəm. Ötürdüm onları, hana sarı çiçək başqa? Mango ağacı.
Sarı. Mən adaya, mən gəmiyə qaydası olacağım, qaydası olur. Ala balaca-balaca adaların bitişməyidir. Balaca-balaca adaları var, yekə ada var bir dənə. Daha zor, daha zor. Allah, nə qədər mətrafda şey var, ağac. Yaşadıq, biz deyə əslində bolluqdur bu dəqiqə, amma heç vaxt bilmək olmur nə vaxt. Mağaraya giriş var burada, burada mağara da var. Oh, oh, axırıncı zaman mağaraya girəndə maçı tapmışdıq da. Axırıncı zaman mağaraya girmək üçün ayı ilə dalaşmışdıq, hə. Ayı maması ilə maddi, hə. Mama bir ilə dalaşmışdıq. Ah, göbələklər. Ay, zibil. Zibil yox, palçıq, bilə, lapatka lazımdır. Bir? Lapatka, lapatka. Mağaradasan? Mağarada həm və burada palçıq var, palçıq bizə lazımdır. Mağara şey. Lapatka lazımdır. Bir mən, mən də qaçaq girəyib bir dəfə bir konçaya, çünki də nə deyirlər, götürdüyümüzü qoyaq yemə. Sən orada mağaranın axırını görmək istəyirəm. Ay yox da mağaranın axırı balaca bir. Keçir, keçir, keçir. Keçir, sən tuturuq keçini, gözlə, narahat olma. Kanistrimiz var. Mən də şey düzəltmişəm ona, nədir sən de? Balaca. Nə vurdu mənə? Çapırdı mənə. Prosta bizə bir dənə... Quş! Quş! Nə quş ola? Adam öldürən quş. Nə? Artal. Nə? Artal bizi vurur, öldürür. Ümid edirəm ölməm sən. Başımıza daş atır. Bələ, işə düşdük də. Ala eşitmişəm ey onu. Prosta biz on qar nə acəb on qabağımıza çıxmayıb indiyənə kim bilmirəm. O olmalıydı, onu eşitmişəm. A bax bir şey deyim sənə. Göbələkdi, nə bilim. Göbələk quş deyirəm, öldürdü deyir. Ölmüsən? Yox öldürür, oxlayıram zındır. Qaç da, qaç da, qaç da, kim deyir oxla. Ha qaç, ey oxlayacağam, pox yiyir. Küç taşır buna bax. Bu da da bu. Çox ikədi, ya. Allah, bax, niyə tək girişirsən, gözlə də. Vurdu mənə, öldürəm, öldürəm, başma daş düşür. Mağaranın sonuna gəldin, çıxdın eləsən. Mən mağarada palçıq yığıram, amma bizə şey lazımdır. Heyvan tutuq, tutuq gətirir, yazından ölər, onlar məncə. Ot lazımdır, ot üçün də... Var, var otumuz. Allah, ot deyil, o şeydir, yeri əkin əhməlisən. Əkürsən də. Hədə əkim də nə onda cəhə, onun üçün də 4 lazımdır, damıq. Haradasan? Ha, eşitdim səs. Hər gəl ermənilərin puayı aqqıqiyyəti ilə vırdığı kimi quşa oxlaşıram. Aha. Okeydir də, okeydir də, prosta məndə heç nə yoxdur onu vurmağa. Hə, o da, sən keçini götür, mən bunun başını qatıram, ebi yoxdur, oxlayaram. Keçini götürmək var hələ, gözdə. Yəni keçdə burdan bizə baxır, tərəfi tişkarlıq edir. Bet qoyub, məncə bu udar, yoxsa bu udar. Tutdum! Tutdum da! Tutdum da, prosta qaçıram adiyə, ey gəmiyə. Ha, bak keçi var, keçiyə ad qoymaq olur. Amma sən gördün bunu, quşu. Quşu gördüm, amma mən keçi tutmuşam burada. Öldürdüm deyəsən. Abi, palçıq təzələndi, yoxsa mən yılmamışam onları. Ot öldürdüm. Ot öldürdüm, mən öldürəm. Allah, suyun altında keçi daşıyıram. Keçin vecinə dedim. Baba. Ay, mən nəymişəm, Allah. Gözdə. Ləzzət elədi, plastik lazımdır. Gözdə, plastik. Ay, öldüm. Öl elə. Gəl, sağaldım. Hardan gəlim indi sən sağaldın, bax. Ay, keçin qoy, gəl. Keçin qoymuşam, ey, qoymağına. Gəl. Gəl. Ay, nə qədər vurdum, ölmür. Can nə qədərdir onun? Biraz oralarda fırlan, otların arasında. Gördüm, gördüm, adını gördüm. Mal kimi yıxılmışam, quş fırmır təfəndir. Abi, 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 abi! Fırmır. Allah, vəəəv elədi bir dənə belə. Bez pantof kimi. Mağara ilə qat, mağara ilə uğraşdı. Ay, çox yekədi o ada, çox lezzetlədi. Ha? Mən bundan əvvəlki adada yox idi o quş. Ulama falan var idi, amma hələ balıq tapmamışdım. Bül. Dəyəm, bizə bura avtomatik sulayan lazımdır.
Ara hareket iyi. Ketin yanına. Ana ketin. Dark ya, Bolt daha lazım. Abi aa şey süt verir Ruje. Ona şey lazımdı. Vedra. Vedra düzeltti. Ha. Vedra. Süt verir ama bana ot lazımdı. Ot nerede bileş? Şey. Vındır adını babaş koy. Ben dedim babaş koyacağım adına. Özde şeye bakıyorum. Vedra gözü gönlümüze çaldı da Vedra. Vedro. Vedra ne lazımdı? Tahta, scrap, rope. Vedra düzeltmeyi. Bir tane de batarya lazım diye. Copper ignot, scrap 3 tane. Ay böyle. Buranı açıq qoyma, keçi qaçıb gedər sonra. Alıqa keçin sürü alacağım, gel biraz süt. Süt ver. Aldım ama süt var, yengək. Südü gözlə. Südü kəşf eləmək lazımdır mı görəsən? Yox, götürdüm heç nə demir. Yox, götürürsən bir yana. Ha, şey. Ay, bu sənin öyün yıxılsın. Mən yenə heyvan istəyirəm, brat. Gedək, orada məncə yenə olacaq, 100% deyirəm. Getdik. Hayır, cütləşdirək bunları, belə ləzzətləmir. Özə fərqli heyvanları eyni yerə qoymaq olur, səhv eləmirəm siz. Gözdə alaq. Su doldur, ha? Nə? Su doldur. Gəlmişəm su götürməyə, bomboşdur 5 qabın 5-də. Brat, mənim yadından çıxır, su doldurmaq. Tamam, götürdüm sən, ged onda gələrəm. Hala yox, lamadandır. Qayçı ilə lamadan götürmək lazımdır şeyi. Əşi, indi lamada taparıq. Gedək, mənim hədəfim lamadır. Sən bilmirəm. Hava qaralır, yataq sonra. Hələ o bir sadalarda ağaclar var, onları da şeyləmək lazımdır. Haradasan? Bu şeydə var, suda da var, dürt. Və sarı güllər var. Hala götürmüşəm, mən yox, quş. Mən quş deyəcəm. Gələ quşların qənimi gəl. Videonun altına adını ilə də qoyacam. Quşların qənimi babaş. Ala dağın başına da qalxaq yuxarı. Yox. Otana çıxdı ala gəldi. Ala gözlə. Ayağıma gələcək. Qarpız. Hə, təbii ki, qarpız lazımdır bizə. Elə bir sənin suyun içə düşdü, şərəfsə bax. Hələ götürə bilirsən, nə olsun? İndi oxumu götürəm. Hoppa. O, ay, bu resep götürdüm bir dənə də. Əv, onun sifətinə bax, sən canım. Gəlləm. Hələ götürmürəm. Ala, qırmızı, ala, gilas, gilas nədə ala, meyvə yığıram burada. Gəl sən canım, bunu bilən sifətlə bax sonra. Lama, sən öl lama. Amıq, gəl bura. Yaxşı, gözlə gəlləm. Amma lama tapdım. Ala, bu ada. Get. Nə? Get onu lama adamıza. Yoluram uğraşdı, nə çıxsa yaxşıdır. Nə? Səncə. Başı. Tük bir daha hiss al, başı. Çiçəklər də var bu adada. Bu tana sənin yanında mavi çiçəklər var. Arxanda. Valla getdim mən laman tutmağa. Yeee, paltarımız olacaq, sumkam daha böyük olacaq. Yeee, ehehe, nələr eləyəcəm ondan. Lama harda? Arxana baxsaydın orada şeylər vardı, mavi çiçəklər, burada qara çiçəklər var, yığdım. Burası sumkamda yer yoxdur. Oy, balin, tuttum. Necə yekə. Tuttum. Bura necə yekə bir adad. Gözləyib bu quşcuğazın şey yuvasız adı yoxdur, yuvasında balaları zadı, gedim hamı üçün bir öldürəm. Atar adamsan, alasan. Həh. Ala, bu adada hər ağac demiyorlar ki, qırılır. Burada bilir, amma ağacları olanı vod sən qırarsan. Nəsə heyvan gördüm yenə.
Allah, bir heyvan. Ne heyvandı bu? Deve kuşu. Deve kuşu hanı? Ben sana. Allah ne de... Mən dəvə quşunu oxşatdım. Əyində hamadlısam. Qasa qasa gəlirsən. Bilsən necə gülməli görsənir. Yox, bilmirəm amma istəmirəm bunu yerə buraxmaq çünki. İstəyirsən mən tutum bax. Bir gülün görsənir Allah. Yoxlamaq istəmirəm Murad. Buraxaram sonra bir də təzədən kanistrimiz gedər. Deyirəm bu necə qaçır alam bu nədir deyirəm. Gedək keçinin yanına salaq, yaşasınlar. Ala qaydaq ağaçları hamısını çəlmək lazımdır. Hə, qaydaq mən də işə gedəcəm. 5-5 qoyacam. Onu da qırım, hə, qırdım. Qara gül götürmüşəm toxumla bir yerdə yenə burada. Ala bu çox möhtəşəm adada. Hə. Qeyçilə onu, qeyçilə. Sən öl vul. Uy bilə. Fisö, dayan, dayan, dayan. Çatışmayan şeyləri kəşf edirəm. Əlimdə qayçı ilə özü. Uff. Deməyinə bizi kəsəm. Uff. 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 İstirədim, bunu mən də istirədim. Ha, ləzzət, ləzzət. Backpack. Dəri 6 dənə vul lazımdır. Alay, lama tapmalıyıq yenə. Uy, bura, niyə də çox? Gözlə, bunu yenə çıxacaq indi. Baba, şinə də. Ah. Onun da adını başqa bir şey qoyardım da. Daha çox keçili eləyəm mənəm. Yaxşı qoy keçi öz adımı verim. Narim. Səviş yazaq. Narim. Səviş yazdım. Səviş. Amma bura 11 dəfəm tamamlanıb, bilirsən. Oo, iyiymiş. Doldurmuşam, ey amma görmüsən şeyləri, mühərrikləri doldurmuşam. Pul ha, qışaq. Kartoşkaları şeydə də saxlayıram ama mən oradan da gətirib qoyaram bura. Arada saxlayıram. Özə gedim baxım görüm geçir ya yerim də. Kartoşka var, kartoşka. Ala quş bunları yenə necə yiyib qutarıb, necə yiyib qutarıb. Təcəm özümə. Qara gölləri yığ məncə. Qara güllər öyrəyim. Hə, yığ, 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 yığ. Alay qara gülləri. Atdım ayağın altına. Mən yatırsam. Qara gülləri. Neyse, mən getdim adaya, balaca şeylərdən başlayıram. 2 dənə 20'li deməli şey, kartoşka. Atım da onun içine, hə? Hə, kartoşkanı onun içine atmasan da olar. Kartoşka az verir, balıq çox verir. Mən o 3 dənə yekə balıqdan attım şeyin içine doldur. Balıq görə neyə deyil, kartoşkanı görə neyə deyil, yiyəndə də kartoşka çox yemək vermir. Amma su pişirirsən, çox yemək verir. Bişirmisən bir dəfə? Hə. Nə qədər kartoşka çundurmuzu? Amma bişirmişəm. Balıq supa pişirmək olur kartoşka ilə. Mən yenə də ağzına qədər doldurdum. Məzən sən ola, mən çiğ yeməyi nə bilirəm, nə vaxt qalmışam? Kartoşkadır, meyvədir, bunlar çiğ yeməkdir, onu deyirəm. Meyvəm pişirmək olur. Ala toyuq! Ala oyunda toyuq var! Ala o quş hara getdi? Sən o bu dəqiqə gözümün qalan... Aha, ta gördüm. Bu işte dedin toyuqdur. Ala, balaca bir şeydi bilmirəm day nədir. Dəvə quşudur, nədir? Dəvə quşu. Dəvə quşu toyuq olmadı. Sən öl toyuq. Ay bilə, deməli o quş yuvaları bunun üçün imiş. Quş yuvaları ama. Ama quş yuvası qoyruğu yuxarıda şey gəlsin, otursun. Albatros əvəzinə gəlir oturur, onu deyirsən. Ala bəlkə bu bunun üçündür. Həqiqət ağa, biz niyə görə albatrosu saxlayırıq? Adını nə qoyruq bunun? Gəl bunun adını tetə qoyuq, yaman oxşuyur tetəyə. Bax buna bax, qoydum. Bax quş. Toyuq deyil, prosto quşdur. Ama bir şey deyirsən, tetədən təmiz qəşəy verir. Babatından toyuq adı çıxmır.
Bak sen de ana. Koymuş anda burada toya var. Bitti. Bizde ya bu hala bakır. Peşin zor koydular bu hala. Bu yemek yemek isteyende aşağı başına eğir. Geçen götüm aydan. Koymuşum. Hala haradasan sen? Sen dağın düz başında radar zaten. Ha sen dağdasın. Vay abi dedi yine dağın başı yine radar yine öyle bizim adam asıp var hala buradan. Oy be. Sen fantaziyanla yoktu da. Ama yok 100% yani gelsen ben de sen de dedi yaptı. Olar. Ben aslında olmuşam orada. Sandık götürdüm orada. Neyle böyle sandık? Bra şey, tohumları kuhnaya koyram. Tohumları götürersen daha sonra tohumadan. Yaxşı o da olar şeydi. Burada ne kadar ağacı var niye kesmiyorsun? Dala ala gözleyin burada çok maraqlı hadiseler baş verir. Quş yuvası koymuşam ümid edelim ki yumurtlayacak. Oturacak. Ha indi onu gözleyirəm otursun. Ay lam yo bir şey deyim sənə. Toyuqdan çox lama oxşuyur tete. Baxış eyni baxışdır. Yəni Instagram'daki şəkillərinə baxsan eyni baxır. Ay göz ala burdan nə pulim pulu görsən hər şey. Ay bu mənzərə ət görsən akladırcı ailədən biri oldu. Yəni arsavcı öldürmək istəmirəm. Bizim evcil itimiz kimi bir şeydir. Qıra da bilmir onsuz da gəlmir. Aha quş oturmadı yox oturmadı. Valla hala ki bir quş görünmür. Deyəsən balığı. Önce bilinir ya hansı ağac qırılır hansı ağac yox. Uzaqdan baxan kimi görüb başa düşmüyorlar artık. Yana da öyrəşirsin. Ha. Mən o bir sağ ağaçları bilmirdim. Ha, qozlar. Ha, o bir sağ ağaçları bilmirdim qırılır ya yox. O da sən göstərdin ki qırılırmış bəziləri. O mən də bilmirdim. Bir şeydən gördüm. Yaxınına keçəndə balta şəkli gəlir. Dedim, "Vau! Necə dance." Deyəsən burada su altı mağarada var. Yox yox. Ha olar olar burda hazır olar. Yox yox yox. Çox maraqlı adı aydı sadeyim. Ha ləzzətlədi. Mənə də ləzzət elədi. Quş bir kənara 3 dənə heyvan tapdığı bir adı. Dağın başına gedir. Sən biri dağın başına gedir orada ağac var. Burası da bir dənə mənfi bir şey oldu. Nə? Net kanisterin birini havaya işlətdim. Abi əzəri səsəsə qurban da olsun net kanister. Burada öyrəndilərimizin yanında. Aa çətin deyə balıq çətindir yanında. Balıq çətindir heç eləmək. Nədir? Gedirsən tapmaq. Getməyinə gedirəm təpəyə. Mavi çiçəklər var burada. Ay nə var ağa. Ana mavi çiçək 2 dənə ağac var gör. Çoxlu mavi çiçəklər var. Uğraşdım mən üzə 3 dənə şey 20-lik ağac yetdi. Nə ağac olmasın. Brat, taxta üçün yeni sandıq lazımdır ki. Doludur taxtamız. Hə, sırf taxta üçün. Brat, süd gətir, yemək pişirək qəşək. Şeyi də qoydum. Bir dənə gözü toxumları zaten da yerinə qoyuyorum. Sən dedin bayaq mətbəxə toxum qoydum, hanı? Mətbəxdə çiçəklərin arası, şeylərin arasında. Eq, eq. O eqi toyuq yumurtadı, qoyduq ora. Bildim, çiçəklərin arasında yoxdur. Hə, var, tamam. Başka hiçbir şey. Getdim mən bu çiçəklərin toxumlarını, toxumları kəsilsin, kəssin toxumları. Mən heç cür heç nə eləyə bilmirəm, təəssüf ki donur FPS. Aa, tez keçərdən donur. Çoxlu tumumuz oldu, şey toxumumuz oldu, ağac toxumları. Bəhbəh nə şey eləyə bilərik. Quş yenə buraları sömürüb. Sömürüb, sömürməyinə də balaca bir problemimiz var. Bilmirəm heç buna problem demək düzgündürmü? Nə brat, nə? Su qutarıb da gəlmir. Buranı sulayan. Su doldur, bataryasını dəyiş. Nə qədər doldurmaq lazımdır? O şey dolanır. Üstündə yazıb da, üstündə yazıb da hala. Şey, polunu doldurduq. Ha, bataryası qutarıb da bunun. Bataryasını belə dəyişirik bunun. Burada çöldə bataryalar cətmişəm çoxlu. Sənin üçün Murad. Ki rahat olsun təsərrüfatın. Evet, dəyişim. Bizdə görək, ha. Cocation Bureau, gəl. Mən gözlə. Çox da maddə.
Şey götürmek istiyorum. Suundur da çay, suundur kartuşka. Murat sana bir şey deyim. Etrafta dalanamsın gezmişim. Bir tane kalıp döndürmek. Davay mühərrikləri koşuram. Çıxırıq adadan çıxıram. Başa getdik. Bismillah ya Allah. Koş mühərrikləri. Çatdım artık. Okey, hanı mühərrik? O tərəfdəkin koş sen. Yansın bir de koşsan hamı koş olur yoksa... Yok ikisini de koş, ikisini de koş. Ama direction'ı okay. Değişme qatiyen. Yok yok yok. Activate engine'ı. Ayrı ayrı koşsan o nice yaxşı şey yoktu. Onu değişebilmedim hiç tür. İkisi bir yerde koş olsun. Ha cami yine nasıl normal gelir niye? İstiqamətini değişmem sanki tasadüfen. Yok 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 hiç de. Gedir, çok yavaş gedir. Ama o şeydi, o şeydi, o olar. Peki üçüncü mühərrik koşum. Daha doğrusu ikisini de koyayım, yok. Altı mühərrik olsun. Ama konsta turbalarla da. Bizə lazım olan bunun içini doldurmaqdır. Amur yok da. Kuş, kuş yeyir sənin çiçəklərini bu arada. Ne kuşu? Öldür da. Allah aşağı mertəbədən səsini işitirin prosto. Kras... Ay biraz düştüm üstüne. Ala şey anı, şotku anı kraska şotkusu. Ala təsərrüfən ən birinci sahaya gelip çıkmış ki təsadüfən. Ən birinci saha? Ən birinci saha var, ən birinci getdiyimiz. Aynada şöyle da. Bak görəsən. Neft şey. Budur bu karavan. Yo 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 yo. Təsadüfən getmişik. Yolumuzun üstündədir burası. Allah'ın şükür. Yine girer içine. Dayana bilər yasında. Ne yedi ama? Dayı bilmirəm sıfırlanıb ya yox. Ayağı bir şey yoktu. Düşmeye mi baktı karşılama? Ata işte yoktu. Dayı çıkmışam ikinci mertəbiyə. İpok yoktu axı. Mən de buradayım. Ne olsun? Lap yuxarı çıkmağa çalışım görüm. Keçen evvel çıkmıştım o vaxt. Ay onda da işin yok idi. Ama temizlemişten ona göre işine yoktu. Plastik var, plastik de lazım diyor bize. Adam plastik de, scrap'tı. Ne o? B3. Ben ona göre değilim.